Herkese salam, İmidia TV'nin dəyərli izləyiciləri. Hoş gördük hər birinizi. Bugünkü verişimiz hər biriniz üçün maraqlı və faydalı olacaq. Çünki biz bugün aknələr və onların müalicəsi haqqında danışacağıq. Buna görə də biz həkim, estetik kosmetoloq Təranə xanımın qəbuluna gəlmişik. İzləyicilərin nəzərinə onu da çatdırmaq istəyirəm ki, dərə üzrə mütəxəssisdir Təranə xanım, yəni dermokosmetoloqdur. Həm də tibb təhsili var. Buna görə də məhz sizlə aknələr barədə danışmaq istəyirik. Əslində çox ciddi bir problemdir. Yəni bunu yaşayanlar bilir və illərdir müalicələr aparırlar, amma heç bir nəticə alınmır. Kiçik bir məlumat öyrənək öncə nədir aknə və nədən yaranır? Aknə dərinin xroniki iltihabı xəstəliyidir. Aha. Yəni bu xəstəlik hədsiz dərəcədə hal-hazırda çox yayılmışdır. Siz çox düzgün buyurdunuz. Patogenezinə gəldikdə vacib bir nüans ondan ibarətdir ki, xəstəlik hiperandrogeniya, yəni kişi cinsi hormonlarının aktivliyinin artması nəticəsində piy vəzilərində sekresiyanın artması, follikulyar hipertrofiya piy vəzinin strukturunda əmələ gələn dəyişikliklər, eyni zamanda bunun nəticəsi olaraq da dəridə müxtəlif komedonların əmələ gəlməsi və papulopustulioz səpkilərin əmələ gəlməsi ilə xarakterizə olunur. Bəli, 85% xəstələr daha çox 15-25 yaş arasında olan insanlar təşkil edir. Bununla belə, çünki bu dövrdə hormonların aktivliyi hədsiz dərəcədə yüksək olur. Buna görə də bu şəxslərin dərisində hədsiz dərəcədə problemlər yaranır. Buna baxmayaraq, 15% xəstələrdə təsadüf olunur 25-35 yaş arası. Yerdə qalan 5% də 35 yaşdan yuxarı olan şəxslərdir ki, bunlarda bu xəstəlik təsadüf olunur. Faiz etibarilə yeniyetmələr arasında, oğlanlarla qızlar arasında demək olar ki, bərabərdir xəstəliyin rast gəlmə tezliyi. Lakin müəyyən yaş dövrü var ki, bu yaş dövründə məsələn 35 yaşdan yuxarı, daha çox qadınlar arasında rast gəlir bu xəstəlik. Bəs hansı nahiyələrdə daha çox lokalizasiya olunur? Daha çox lokalizasiya olunur üz nahiyəsində, çiyinlər, gövdənin yuxarı hissəsi və kürək nahiyəsində. Üz nahiyəsində ona görə daha çox lokalizasiya olunur ki, üz nahiyəsində piy vəziləri hədsiz dərəcədə çox yerləşir. Bunların aktivliyi də bu nahiyələrdə çox olur. Təranə xanım, bir sual da verin sizə. Xəstəliyin gedişatında daha çox risk faktorları hansılardır? Bəli, xəstəliyin gedişatında müəyyən risk faktorları vardır ki, bunlar xəstəliyin gedişatını daha da ağırlaşdırır. Hansıdır bu risk faktorları? İlk növbədə irsiyyəti qeyd eləmək lazımdır ki, əgər valideynlərdən hansısa birində bu xəstəlik nə vaxtsa müşahidə olunubsa, çox güman ki, irsən övladlara da keçir. Genetikdir. Bəli, genetikdir. Digər risk faktorlarına daxildir. Xəstəliyin gedişatında digər risk faktoru kimi vacib bir faktordur. O da qeyd eləməli ki, endokrin sistemin vəziyyətini. Deməli, belə ki, menarxi dövründə, yəni ilk aybaşı dövründə bu xəstəliyin gedişatı daha da ağırlaşır. Yaxud da bəzən elə fikirləşir ki, bizim pasiyentlərimiz bu yalnız gənclik dövründə təsadüf olunur bu xəstəliyə. Xeyr, hətta menopauza keçirən xanımlarda da bu xəstəliyə rast gəlinir. Necə olur bu rast gəlinir bu xanımlarda? Bu xanımlarda həmin dövrdə qadın cinsi hormonlarının aktivliyi zəifləyir. Eyni zamanda kişi cinsi hormonlar stabil vəziyyətdə qalır. Ona görə belə bir hormonal disbalans yaranır orqanizmdə və bu da aknenin inkişafına gətirib çıxarır. Növbəti risk faktoru müəyyən dərman preparatları vardır ki, bu dərman preparatlarını qəbul edən şəxslərdə xəstəlik daha da kəskinləşir. Hansı dərman preparatlardır bunlar? Bunlar antibiotiklərdir. Hansı qrup antibiotiklərdir? Daha çox vərəm xəstəliyinin müalicəsində istifadə olunan rifampicin, izoniazid kimi dərman preparatları, eyni zamanda tetraciklin qrupu dərman preparatlarının istifadəsindən sonra xəstəliyin gedişatında ağırlaşmalar yaranır.
eyni zamanda müxtəlif antidepressantların qəbulu, epilepsiya əleyhinə istifadə olunan dərmanların qəbulu. Yəni heç yoxkən yarada bilir bu dərman preparatları, yəni bədəndə heç yoxkən. Ola bilir ki, olmasın orqanizmdə bu xəstəlik, hətta bu preparatların təsirindən uzun müddətdə əlbəttə ki, təsirindən sonra orqanizmdə yaranır akne problemləri. Eyni zamanda B qrup vitaminlərin qəbulu, həddən artıq qəbulu da xəstəliyin gedişatını ağırlaşdırır. Stres faktorlarının da rolu böyükdür xəstəliyin gedişatı zamanı. Eyni zamanda bu müəyyən qrup insanlarda, hədsiz dərəcədə emosional gərgin insanlarda, eyni zamanda yuxunun deprivasiyası, yəni yuxu pozğunluğu olan şəxslərdə müşahidə olunur, yaxud da elə iş rejimi qurulur ki, bu insanlarda yuxu pozğunluğu yaranır, ona görə xəstəlik daha da ağırlaşır. Bu xəstələr çox aqressiv olurlar. Onlarda özünə qapanma, depressiya halları müşahidə olunur, sosiofobiya müşahidə olunur. Buna görə bunlar sanki müəyyən kosmetik vasitələrlə, tonal vasitələrlə dərini örtməyə çalışırlar bu dərdəki problemləri. Bu da əlbəttə ki, xəstəliyin gedişatını ağırlaşdırır. Daha da çətinləşdirir. Bəli, çünki dərinin okluziyası yaranır müəyyən bir anlıq, dəri örtülür və ona görə də problem daha da ağırlaşır. Eyni zamanda tərkibində yağlar olan, bura hansı yağlar daxildir, kakao yağı, kokos yağı daxil olan müəyyən kosmetik vasitələr, vardır ki, bu şəxslərdə, bu pasiyentlərdə belə kosmetik vasitələrin istifadəsi prosesi daha da ağırlaşdırır. Daha çox belə deyim də pasiyentlər, xəstələr öz başına, yəni evdə internetdən araşdıraraq gedirlər aptekdən alırlar ki, yəni fərqli-fərqli dərmanlar vururlar, yəni həkim məsləhəti olmadan. Bu çox yanlış deyilmi sizcə Təranə xanım? Əlbəttə yanlışdır. Ümumiyyətlə bəzən belə bir fikir formalaşır ki, bizim pasiyentlərdə öz-özünə keçib gedəcək. Öz-özünə keçib gedəcək. Ümumiyyətlə belə bir anlayış yoxdur. İlk növbədə vacib şərtdir ki, akne xəstəliyi başlandığı bir dövrdən. Kökündəki səbəb nədirsə? Əlbəttə ki, bu mütləqdir həkimə müraciət eləmək. Çünki daha da sonrakı gedişatda biz xəstəliyə gedişatını daha da ağırlaşdırırıq. Həmin xəstəlik vaxtı qəbul olunan qidaların o xəstəliyin gedişatına necə təsiri var? Bu xəstələrdə pəhriz çox vacib məqamlardan biridir. Belə ki, bu xəstələrin müəyyən qrup qidalar vardır ki, bu xəstələrin həmin müalicə dövründə, xəstəliyin gedişatı boyu həmin qidaları qəbulu yol verilməzdir. Bəzən xəstələrdə belə bir fikir formalaşır ki, onda biz ümumiyyətlə bu ömür boyu bu qidalardan istifadə eləməyəcəyik. Yox, elə bir termin yoxdur, elə bir anlayış yoxdur. Sadəcə olaraq müəyyən müalicənin müəyyən müddətində, müəyyən müalicə dövründə siz bizim istifadə elədiyimiz prosedurlar zamanı, prosedur müddətində həmin qidaların qəbulu əks göstərişdir. Bu qidalar hansılardır? Üç qrupa bölünür bu qidalar. İlk növbədə trans yağlar, fast foodlar, mayonez, keçub kimi olmaz. Qidaların qəbulu yol verilməzdir. İkinci qrup qidalara daxildir rafinə olunmuş karbohidratlar. Bura nə daxildir? Bura şəkər daxildir, müxtəlif konfetlər, müxtəlif şirniyyatlar. Xüsusən də marketlərdən hazır şəkildə alınan şirniyyatlar. Çünki bu şirniyyatların tərkibinə daxil olan konservantlar, hansı ki bunlar bu şirniyyatları, bu qida məhsullarını xarab olmaqdan qoruyur, bunlar dəriyə qıcıqlandırıcı təsir göstərirlər. Bu xəstələrin süd və süd məhsullarının qəbulu da yol verilməzdir. Südün tərkibində olan mürəkkəb quruluşlu amin turşular orqanizmdə insulinə bənzər böyümə faktorunun ani olaraq konsentrasiyasının artmasına səbəb olur. Bu hormonun artması da androgenlərin artmasına səbəb olur. Bu da, bayaq qeyd elədiyimiz kimi, pivəzlərin aktivliyini artırır və beləliklə akne prosesini daha da dərinləşdirir. Bəli. Növbəti məhsul əzələ kütləsini artırmaqdan ötürü idmançıların qəbul etdiyi müəyyən idman qidaları vardır ki, bu xəstələrdə bu qidaların qəbulu yol verilməzdir. Təranə xanım, dəriyə qeyri-düzgün qulluğun xəstəliyin ağırlaşmasında nə kimi rolu var? Dəriyə qeyri-düzgün qulluq dedikdə, məsələn, pasiyentlər yaxınlaşanda ilk növbədə verdiyim sual ondan ibarət olur ki, siz dərinizi nə ilə təmizləyirsiniz?
və demək olar ki, əksər hallarda cavab eynidir. Uşaq sabunu, 72%-li paltar sabunu. Yox. Hətta bu ümumiyyətlə yol verilməzdir. Dərdə sabunun istifadəsi yol verilməzdir. Qəti şəkildə qadağandır. Çünki bu istifadə olunanlar dəriyə birbaşa qıcıqlandırıcı təsir göstərir. Qıcıqlandırıcı təsir göstərdiyinə görə də pivəzlərinin aktivliyini daha da artırırlar. Beləliklə, prosesin gedişatını daha da ağırlaşdırırlar. Bəs nəyinlə yuyulmalıdır dəri? Onun yəqin ki, xüsusi dərman yazılır, həkim təyin olunur. Xüsusi gellər, bəli, həkim tərəfindən hər dəri tipinə uyğun xüsusi gellər təyin olunur. Xəstəliyin ümumiyyətlə 4 ağırlıq dərəcəsi var. Birinci, nisbətən yüngül forma sayılır, komedonal forma sayılır. O zaman makro-mikro komedonlar əmələ gəlir, açıq yaxud qapalı komedonlar əmələ gəlir dərinin yağlılığının artması nəticəsində. İkinci qrupda artıq papulopustulyoz səpkilər əmələ gəlir. Bəs Tərana xanım, ən mühüm suala gəlin. Xəstəliyin müalicəsi haqqında siz nə deyə bilərsiniz? Yəni, necə müalicə olunmalıdır? Xəstəliyin müalicəsi, bayaq qeyd elədiyim kimi, xəstəliyin ağırlıq dərəcəsindən asılıdır. Nisbətən yüngül formalı pasiyentlərdə biz müəyyən peelinglərlə, müəyyən yerli terapiya ilə prosesin gedişatını ləngidir. Lakin xəstəliyin gedişatının daha ağır formalarında isə sistem terapiya təyin olunur, yerli terapiya ilə yanaşır. Xəstəliyin müalicəsindən sonra nə kimi əlamətlər müşahidə olunur, yəni daha sonraki etapda? Aknelərin müalicəsindən sonra çox vacib məqamlardan biri də ondan ibarətdir ki, dəridə əmələ gələn post-aknelərin müalicəsi. Nədir bu post-akne? Post-akne aknenin müalicəsindən sonra, müəyyən dövrdən sonra dərdə hiperpigmentasiya artır, melanin sintezi artır çünki. Buna görə dəridə ləkələr əmələ gəlir. Eyni zamanda xəstəliyin müalicəsini gecikdirdikdə, yaxud vaxtında həkimə müraciət eləmədikdə, bu xəstələrdə proses daha da ağırlaşır və aknedən sonra çapıqlar əmələ gəlir. Hal-hazırda mən sizə xanımın üzərində göstərəcəm. Xanımda akne problemi var idi, biz onu müalicə elədik. Hal-hazırda postaknelərin müalicəsi periodunu keçir xanım. Buyurun, keçək istəyirsiniz. Belə izləyicilər, post aknedən sonra icra olunan proseduru göstərdi bizə Tərana xanım. Təşəkkür edirəm Tərana xanım. Çox təşəkkür edirəm mən də. Sizlə tanış olmaq mənim üçün də çox xoş oldu. Sizə və sizin izləyicilərinizə sağlam olmağa və həmişə gözəl qalmağa arzulayıram. Belə izləyicilər, inşallah növbəti verişlərdə də biz Tərana xanımla yenidən sizə belə maraqlı və faydalı mövzulara toxunacağıq. Sizə yeni fərqli prosedurları göstərəcəyik. Sağ olun, salamat qalın. Hələlik!